Bendin su tutumu həcmi 25 min kuba bərabərdir. Hal-hazırda gördüyünüz kimi bənd tam şəkildə montaj işləri yerinə yetirilmiş, işlər yekunlaşmışdır. İki kamerədən ibarət qurğu qurulub. Yağıntının miqdarı az olanda birinci kamera bu suyu qəbul edir və çaylarda suların daşmasında artıq suların miqdarı artanda ikinci kamera bu suyu qəbul edir və 325-lik diametrlik boru ilə Şuşa şəhərinə nəql olunur. Yaman uzaklaştı çok. Ortada ortanın ışığı ortaları.